Atri güller üzerem, üzerem. Tellerini ben bezerem, bezerem. Her elimin göçeysen, göçeysen. Her derdine ben dözerem, dözerem. Gül güzel, bil güzel, sen benim, ben senin. Gül güzel, bil güzel, sen benim, ben senin. Cezm Azerbaycan'ı taptım senin kimin ceylanı. Sen benim, ben senin. Görkemli müğənni Yaqub Zurufçi. Hələ bir neçə il bundan qabaq Azərbaycan xalqı öz istiqlali, milli istiqlaliyyəti uğrunda vuruşan zaman Yaqub Zurufçu azadlıq meydanında konsert verdi. Bizim görkəmli sənətkarımız, böyük müğənnimiz öz səsi ilə, səsindəki sevinç dolu notlarla, səsindəki kədərli akkordlarla Avropa şəhərlərini fəth eləyib, Amerikanı fəth eləyib və Azərbaycan xalqının istiqlaliyyət uğrunda mübarizəsinə yeni intonasiya verdi. Odur ki, Yaqub Zurufçu o biri müğənnilərdən, o biri soydaşlarımızdan daha çox haqlıdır ki, həmişə Bakıya gəlsin, öz vətəninə, Azərbaycan vətəninə gəlsin və konsertlər versin. Bilirsiniz, Yaqub Zurufçu çox çevik bir adamdır, çox nəci bir adamdır, çalışqandır, özünü, sənətini, xalqini sevən adamdır. Dünyanın hansı ölkəsində olubsa, o, Azərbaycan musiqi mədəniyyətini qaranquş kimi ölkələrə yayıb. Çoxlarının şahidi olmuşuq, çoxlarının ola bilməmişik. Amma Yaqub Zurufçu ölkəmizə gələndə, ölkəmiz deyəndə öz ölkəsinə gələndə, öz xalqın arasına gələndə, burada da həmin missiyanı yerinə yetirib. Bizim dövlət orkestrimiz var, lap qədimi orkestrimiz. Onunla o çoxlu konsertlər həm Filmatekaya bəxş edib, həm də fanatekamıza bəxş edib. Bugün Yaqub Zurufçunun səsinin keyfiyyəti ondan irəli gəlir ki, onun səsinin tərkibində xüsusi bir dinamizm var. O dinamizm də ona imkan verir ki, o zalla, zalda eləşən tamaşaçı kütləsi ilə səhnəni öz səs körpüsü ilə birləşdirə bilir. Mən deyərdim ki, ümumdünya Azərbaycanlıları arasında ən cəldi, ən çeviki, ən istedadlısı Yaqub Zurufçudur. Ona eşq olsun. Sənətdə sözün demiş, kifayət qədər səhnə ondan nailiyyətlər əldə eləmiş, yaradıcılıq nailiyyətlər əldə eləmiş bir sənətkardır. Və bizim də dostluğumuz əsas verir ki, şəxsən mən onun haqqında öz səmimi sözlərimi deyə bilim. 1985-ci ildə Almaniyada İlk dəfə görüşdük. Böyük sənətkarı Rəşid Beybutovla biz qastrola getmişdik ora. Həmin teatrın kollektivi Rəşid Beybutov başda və biz solistlər orada çıxış edirdik. Belə oldu ki, xəbər çatdı ki, proqramda dəyişiklik olacaq. Nə dəyişiklik? Bilirsiniz, proqram burada təsdiq olunub, məşq olunub,
Her şey yerli yerinde, yataklı. Her şey senaryo məlum. Ama birdenbire Rəşid müəllim qayıtdı ki, size bir cavan oğlan təqdim edeceğim. Geldi, mən orada ilk dəfə bir həmi dost gözüylə, həmi də bir sənətdə, səhnədə müştəri gözüylə baxdım buna, görüm nə qayıracaq bu tutudu. Bu çox əməlli başlı, pişmiş, səhnədə elə bilin ki, bir saç ağartmış adamı təsir bağışladı mənə. Nəhəng Rəşid Behbudovun repertuarına şeylər oxuyur. Aha. Bülbüldən oxuyur. Zoroçunun xatirini mən çox istəyirəm. Çünki Zoroçu doğrudan da Azərbaycan xalq musiqisini yaxşı bilir və yaxşı da oxuyur. Zoroçu doğrudan da qeyri-adi bir ifaçıdır. Qeyri-adi. Ve onun ifası hem de şey bizi sevindirir. Ben şahsen Zoroqçunun okumağını vurgunam. Zoroqçunun her bir tarafını bu şahsiyet benim için şahsen benim için büyük bir büyük bir hediye. Mən bu görüşü hətta o görüşlərin çoxundan üstün tuturam. Ona görə ki, Yaqub bəy dili mənim dilim, dini mənim dilim, bizdən çox-çox uzaqlarda, qürbətdə yaşayan və deyərdim ki, qürbətdə bizim Azərbaycan üçün çox böyük iş görən böyük bir sənətkardır. Bu yaxınlarda bizim ona görüşümüz olubdu Bəstəkarlar İtfanında. Bir kaset bağışlayıb mənə, mən o kaseti bulasın. Orada başlayır Üzeyir Hacıbəyevin Aşıq mahnısından. Cahangirin ana əsəri, Tofiq Quliyevin əsəri, bizim Əşrəf Abbasovun Ceyranım gəl və başqa bütün bəstəkarların əsərləri orada hamısı gözəl səslənir. Yaqub Zülfiqar haqqında deryalar mürəkkəb, meşələr qələm ola, yaza yenə də kifayət eləməz. Odur ki, ona görə ki, Yaqubun o titrək səsi, o qərib səsi həsrətlə Azərbaycana baxıb mahnılar oxuması, hələ simlər açılmamış, simlər kəsilməmiş, onun ifasında oxunan mahnılar oxunanda tüklərimiz qalxır, bədənimiz lərzəyə gəlir. Bizi sülhə çağırır, bizi mehribancılığa çağırır, bizi dostluğa çağırır. Hər arzun açsın çiçək, gülsün ömrün bahar tək. Arz eləyirəm sənin quş qanadlı sorağın, ay Yaqub Zülfiqi, arandadır, dağdadır. Şöhrətimin sorağı yaxında, uzaqdadır. Ürək açan illərin bil hələ qabaqdadır. Səni ürəkdən alqışlayıram, təbrik edirəm, can sağlığı arzulayıram sənə. Şəxsiyyətli adamdır, yəni mülayim insandır falan, amma gözəl sənətkardır. Nə sənət? Gözəl səsi var. Qüvvəli səsi var. Yaxşı musiqini mənimsəyə bilir. Özü də başqaları oxuyan mahnıları oxumaq istəmir. İstəyir ki, biraz yaddan çıxmış mahnıları oxusun. Gözəl də oxuyur. Özünə məxsus oxumağı var. Yaqub heç kimi yansılamır, heç kimi təqlid eləmir. Ağay Yaqub Azərbaycanda yaxşı işlər görür,
çok güzel işler görüb. Mən təkrarlamak fikrində duruyorum. Bunu xalqımız hamısı bilir. Bilirsiniz, mən onu çok xoşlayıram. Xalqımız da xoşlayır. Ama Azerbaycan'da, yani Şimali Azerbaycan'da onu en popüler eleyen mahnı ayrılı mahnısı olur. Şimali Azerbaycan'da onu dəbə salan, moda salan Yağub olur. Öyle çok da güzel okuyup, əvvəlsiz okuyup. Güzel sənətkarımızdır, bizim öz oğlumuzdur, balamızdır. Mən ona sənətdə böyük böyük uğurlar arzulayıram. Mən Yağub Zürufçunu niyə çox istəyirəm? Çünki o vətən nədirsə çox gözəl bilir. Qaribçilik onu, vətəni nə qədər sevərlər, ondan da artıq sevir. O hala salıbdır qaribçilik. Dünyanın neçə ölkələrində yaşayıbdır. Axırı ki, maqnit kimi vətən dartı bunu çəkib gətirir ki, yox. Dayana bilməzsən, gəl vətənə. Vətən çəkir, gətirir. Mən Yaquba təşəkkür edirəm. Yaqub bizim gözəl sənətkarımızdır. Və Yaqub bizim bu çox oxuyanlarımıza başa saldı ki, xaric oxumuyor. Sən Azərbaycan vətəndaşsan deyə onunla fəxr eləyə bilərsən. Azərbaycan da fəxr edir ki, Yaqub bizim vətəndaşımızdır. Yaqub bəy mən çox bəyənirəm. Bir müğənni kimi mən özüm, bir sənətkar kimi, bir dinləyici kimi. O qədər gözəl oxuyur ki, bizim əzizimiz Heydər Əliyev onunla görüşdü. Hələ xəstə olanda və gələndən sonra da nə qədər onun başı çox qarışıq olsa da Yaqub sənətinə o qədər böyük hörməti var ki, bizim əziz prezidentimiz onunla nə qədər vaxtını keçirdi, nə qədər söhbət elədi, danışdı. Bu, onun sənətkarlığından əmələ gəlir. Mən fəxr edirəm ki, bizim Azəri xalqının belə oğulları var, belə sənətkarları var. Sənə mən könül verməzdim, sözüm sizdə olmasaydı. Sənə mən könül verməzdim, sözüm sizdə olmasaydı. Mənim yaldı başdan, keçmək olmaz bu göz qarda. Mənim yaldı başdan, keçmək olmaz bu göz qarda. Səni mən yaman sevirəm, ürəkdən canan sevirəm. Səni mən yaman sevirəm, ürəkdən canan sevirəm. Mənə gəl eylə vəfayar, aşıqa etmə cəfayar. Mənə gəl eylə vəfayar, aşıqa etmə cəfayar. Yaqub Zürufçu demək gözəl bir insandır, gözəl sənətkardır. Mən əvvəl buradan başlayayım. Yaqub Zürufçunun zəhməti böyükdür. Bilirsiniz, hər yerdə onun fəaliyyəti var. Sonra bu, demək, sərhədlər açılandan sonra mən onun necə fəaliyyət göstərdiyini, necə oxuduğunu, ayrılıq, xüsusən ayrılıq manzı, o necə niskimli oxuduğunu xalqımız çox sevinirdi və Zürufçu bizim xalqımızın sevimlisidir. Onun oxuduğu mahnılar ürəyə yatımlıdır. Ümumiyyətcə, fəaliyyət göstərən adamdır. Durmayan adamdır, işləyən adamdır, özlərində çalışan adamdır. Baxın görün, bax, Kopenhagen'də, Almanya'da, Amerika'da. Bu yerlərin hamısında konsert verir bu adam, bu adamın zəhməti var. Və mən, nə deyim, onun haqqında çox danışmalı var. Amma elə qısası budur ki, ona biz uzun ömür arzulayaq. Və bu illər ərzində onun zəhməti doğrunda belə layiqlidir. Yaqub Zürufçu həm də gözəl insandır, mehriban adamdır. Çox sadə, mehriban bir insandır. Adamlarla ünsiyyəti var. Və orada da, o xaricdə də biz, oradan bizimlə çox gözəl ünsiyyət bağladıq. Və biz də sevindik ki, Amerikada Yaqub Zürufçu var. Və bir xeylə orada da yoldaşlıq elədik. Yaqub Zürufçu bizim tanınmış xanəndələrdəndir və özünə məxsus bir şəxsiyyəti var. Bu, əvvələn çox haqqpərəstdir, millətpərəstdir, vətənpərvərdir, insansevərdir və özü də
Xanandalığın bütün o nöqtələrinə varitdi və o elmi şəkildə oxuyur. Elə belə də və İranda da çox məşhurdur bizim o Azərbaycan xanəndələri, yaxşıları İranda həm farslar tərəfindən, həm türklər tərəfindən sevilir və Zurufçu da onlardandır və onların biri, bəlkə də birincisidir ki, həm farslar tərəfindən sevilir, həm də Azərbaycanlılar, türklər tərəfindən sevilir. Mən ona çox böyük bir gələcək görürəm. İnşallah ki, vəziyyət bundan da çox müvəffəq olsun və bizim daha iftiharımızdır. Bizi daha çox birləşdirən mədəni birlikdir. Çünki bu dünyada belə daha, dünyada da mədəni birlik adamları daha çox birləşdirir. Bir yerimiz üçün deyək ki, bir Azərbaycan musiqicisi Fransaya gedəndə fransızlar ona qulaq asırlar. Amerikaya gedəndə qulaq asırlar, çünki bu sənətə qulaq asırlar, bu mədəniyyətə qulaq asırlar. Mədəniyyət daha çox ümumiləşdiricidir. Azərbaycan mədəniyyəti də çox güclü mədəniyyətdir. Bizim doğrudan da musiqimiz, bizim deyək ki, poeziyamız, bizim rəssamlığımız çox güclüdür. Və bu adamları daha çox bir yerə toplayır. Heç olmaz üçün sizin oxuduğunuz ayrılıq mahnısını, bu ayrılıq mahnısını istəyirsən, hara gedirsən, get. Bütün dünyada ayrı düşmüş, Azərbaycan ayrı qalmış. Azərbaycanlı bunu elə belə qəbul edə bilmir. Bunu kədərlə qəbul edir, ürəklə qəbul edir, hamı onu eşitmək istəyir. O dərdi bölüşdürmək istəyir, ürəyini saçlaşdırmək istəyir. Zabt edilen sınav ortada ve beraber ayrılık mahvesini okuyan ve bu ayrılığı bu cümlenin kararı. Mən elə gəlir ki, biz mədəni mərkəzlərdən başlamalıyıq. Arzu eləyərdim ki, Los Angeles'da Azərbaycanın çox güclü bir mədəni mərkəzi yaratsın. Bütün Amerika'da, deyək ki, biz üçün New York'da, Washington'da, harada ki yaşayırlar. Görə sizə bu yolda çox böyük uğurlar arzu eləyirəm. Və arzu eləyirəm ki, biz üçün deyək ki, Amerika'da yaşayan Azərbaycanlılar, Üzeyir bəyin, Bülbülün, bütün bizim böyük müğənnilərimizin səsini həmişə eşitsinlər. Şəhriyarın, Səməd Urğunun, Hüseyin Cavidin, böyük şairlərimizin şeirlərini eşitsinlər, onlardan mənəvi zövq alsınlar və vətən ruhu həmişə onların içərisində yaşasın. Qurban, xoş olsun. Sağ olun. Sen çok teşekkür ederim. Sağ ol. Öncünü yada salmıştık.
Ertan Paşa ile ayrılık Yasin'e evet. Bakalım. Evet. Ya bu zorlu şimdi bu şarkıyı okuyayım. Ne? Çok sevirim. Bu tabiydi, sen Azerbaycan'da çokları sevir. Demek olar ki ben çoğumu sevir. Sağ olun. Çünkü sen Azerbaycan'ın o ağır illerinde Azerbaycan halkına öz mahnılarıyla, öz sanatınla çok ruh vermişsin. Sağ olun. Onlar da seni sevirler Azerbaycan'da. Ben seni çok sevirim. Sağ olun. Karabağ başımın tacı, Şuşadır sönmeyen nurum, Tebriz derdimin elacı, Vigarlı Gence gururum, Babaların son penahı, Balaların secdegahı, Vatan sana gurur.